Xəzərdə Regional Mədəniyyət İdarəsinin Şəhid Fərhaddin Qasımov adına Uşaq İncəsənət Məktəbin müəllimi Sadıqova Sevinç. Salam uşaqlar. Nə tərsiz? Yaxşı olun. Uşaqlar, bugünkü biz ümumi kurs musiqi ədəbiyyatından nə dərsləri keçmişdik, Cavid? Əlim, bugünkü dərsimiz Ludwig van Beethoven ötürlüyü dərs. Lap yaxşı. Biraz məlumat verərdiniz? Musiqi mədəniyyəti dahilərindən olan Beethoven, Haydn, Mozart, əhlimlərlə davam etdirib, klasik musiqini çox yüksək dərəcəyə çatdırmışdır. Beethoven hər olur, lakin onun kar olması yaratmağına mani olmamışdır. Çünki o bir çox əsərlərini bəstələyir və fortepiyon ilə orkestr üçün əsərləri bəstələyərək bir çox milyonlarla insanın rəğbətini qazanmışdır. Qazanmışdır. Ay, sağ ol. Siyad. Ziyad. Başla. Ludwig van Beethoven 16 dekabr 1770-ci ildə Almaniyanın Bonn şəhərində saray musiqisi ailəsində anadan olmuşdur. Ludwig van Beethoven atası Jean musiqi nəzəriyyəsində bəzi şagirdlərə dərs deyirdi. Lakin onun atası çox gəncdar idi və o oğlundakı musiqi həvəsini görüb oğluna dərs keçməyə başlayır. Ona təşəkkürlər olur və oğlunu lazımsız məşğələlərlə yolur. Ona hər səhər qırqızdıb piyano başına qoyub, daxil onu piyano çalması məcbur edildi. Aha, rəsul. Ay, sağ ol, bəsdir.